Bir insan bütün ibadetlerini ancak cemlen elirse biraz yaxşı vəziyyət deyil bu. Neyi var elə cemaatla? Cemaat yığışır əzadarlığa, bu da gedir. Yaxşı deyil cemaat əzadarlığı. Ama ancak bu olmasın. Bəzən görürsən ki, bəzi işlerin olsun ki, ancak özündən Allah arasında, xəlvətin olsun Allah'la. Mesela hərdən bir evde ailen için bir kəlmi otur, oxu mesela, ya bir mersi oxu, üç nəfər için evde, özün özün için oxu, bu da lazımdır insana. Her gün bir iki rikat namazın olsun ki heç kəs olmasın orada. Durup özün qılasan Allah görsün. Her gün bir xəlvət işin olsun. Müsbət mənada xəlvət. Gizli. Gizli yaxşılığın olsun. Yaxşı işin olsun. Adam həmişə cemaat içinde ibadet eləsə yavaş yavaş riyakarlıq yaranar. Sən həmişə sual ver ki mənim bugün gizli yaxşı işim ne oldu her gecə? Her akşam bunu soruşun.